Tofik Behramov adına Respublika stadionundan canlı yayımı devam ettirir. UEFA Avro Liga'da Ağlamın Qarabağ komandası Litvanın Banga klubunu kabul edir. Cevabı oyununa çıxıb komandamız ve ilk yarıdan sonra hesap 2-0 Qarabağ komandasının xeyrinədir. Hazırda ekranlarınızda gördüyünüz Rəşad Sadiqov 36-cı dəqiqədə ikinci golu Banga'nın kapısından keçirdi. 29-cu dəqiqədə isə Admir Tele hesabı açmışdı bu oyunda. Xatladım ki, ilk görüşdə komandamız 4-0 hesabı ilə inamlı qələbə qazanmışdı. Həmin oyunda da Rəşad Sadiqov hesabı açmışdı. Daha sonra Vüqar Nadirov rəqib qapısından 2 top keçirmişdi. Oyunda son nöqtəni isə Qarabağın yeni transferi Bəxtiyar Sultanov qoymuşdu. Az sonra Qarabağ komandasının heyətində dəyişiklik ediləcək. Belə ki, 2 nömrəli futbolçu Qara Qarayev meydana çıxmağa hazırlaşır. Və baxaq görək Qara Qarayev hansı oyunçunu əvəz edəcək. Komandaların heyətləri haqda sizə məlumat verim. Əvvəlcə qonaqlar Litvanın Banga klubunun heyəti haqda qapını 1 nömrəli oyunçu Paulius Pocius qoruyur ki, Davidas Badaigis, 5 Karolis Urbaitis, 9 Andrius Lipskis, komandanın kapitanıdır o həm də, 10 Mikas Kura, 15 Gitis Gailius, 19 Ignas Bagdonas, 21 Irmantas Zelmikas, 37 Mindaugas Bitinas, 40 Andrei Usachov və 88 nömrəli futbolçu Marius Kazlauskasdır. Banga komandasının qapısından vurulan qolları görürsünüz. İlk olaraq Admir Tele hesabı açdı və daha sonra Rəşad Sadiqov ikinci topu qonaq komandanın qapısından keçirdi. Qara Qarayev 7 nömrəli futbolçu Namiq Yusifovun əvəzinə meydana daxil olur. Qarabağ komandasının heyətində ilk dəyişiklik edilir. Belə Ağdamın Qarabağ komandasının heyəti belə də qapını Fərhad Vəliyev qoruyur və meydan mərkəzindən Qarabağ komandasının futbolçuları oyuna başladılar. 5 Maksim Medvedev, 6 Rəşad Sadiqov, 7 nömrəli futbolçu Namiq Yusifov idi. Onun əvəzinə meydana 2 nömrəli oyunçu Qara Qarayev daxil oldu. 11 Rauf Vəliyev, 14 Rəşad Sadıqov, 17 Vüqar Nadirov, 22 Əfran İsmailov, 24 Admir Telev, 25 Ansiya Golli, 77 Georgi Adamya, Qarabağ komandasının baş məşqçisi Qurban Qurbanovdur. Litvanın Banga klubunu isə Arminası Narbekovas çalışdırır. İlk yarıda Qarabağ böyük üstünlüyə malik idi, hətta rəqib qapısına 4 top belə keçirə bilərdi. Bir neçə episodda qonaq komandanın qapçısı Paulius Pocius inamlı oynadı. Ümumilikdə isə Qarabağ komandasının oyuncularının ustalıq səviyyəsi eləcə də ümumi oyun baxımından da Qarabağ rəqibindən xeyli üstündür və Ağdam komandasının daha bir təhlükəli hücumu ancaq Georgi Adamya topu, daha doğrusu Vüqar Nadirov idi bu üzrüsüzdən. Vüqar Nadirov topu özündə xeyli çox saxladı və bu təhlükəli hücum nəticəsi qaldı, amma buna baxmayaraq yenə də Ağdam klubun futbolçuları topa nəzarət edirlər. Adamya, Rəşad Sadıqov. Qarabağ növbəti mərhələdə Farer adalarını təmsil edən Streymur klubu gözləyir. Bu dəqiqələrdə isə Azal Belarusda yerli Minsk klubu ilə qarşılaşır. Qapıya doğru təhlükəli zərbə Frans Maylovdan, ancaq Paulius Pocius yerindədir. Və qeyd edim ki, Minsk Azal cütlüyünün qalibi isə növbəti mərhələdə Türkiyənin Gaziantep Spor klubu ilə üz-üzə gələcək. Rəşad Sadıqov, Sadiqov. Meydan mərkəzində yenidən Vüqar Nadirov topu ilə keçirdi. Sağcana doğru ötürmə, Əfran İsmailov. İsmailov cəlmi daçasına daxil olur. Qapı qarşısına herhalde paralel ötürmə demək olardı bunu, amma çox sürətli idi ötürmə və bu ötürməyə Rauf Əliyev çata bilmədi və top meydandan çıxır. Əfran İsmailov ekranlarınızda görürsünüz. Komandamızın sağcana yarım müdafiəçisi ilk oyunda zədə səbəbindən iştirak edə bilməmişdi. Eləcədə Rauf Əliyev də ilk görüşdə eyni səbəbdən meydana çıxmadı. Bu ilk oyunda hər iki futbolçu start heyətindədir və əlbəttə ki, Qarabağın heyəti ilk görüşə nisbətən xeyli güclənib. Birinci hissədə rəqib komanda Qarabağ qapısı qarşısında bir real qol vəziyyəti belə yarada bilmədi. Yalnız bir dəfə təhlükəli vəziyyət yarandı ki, həmin episodda da Fərhad Vəliyev çıxışda inamlı oynadı. Amma bunu da real qol vəziyyəti adlandırmaq olmaz.
Hakim ikinci Admir Teli tehlikeli oynamıştı ve indi topu oynan Banka klubun futbolcuları dahil edirlər. Andrius Lipski, sadece de İrmantas Zelmikas topun arkasındadırlar. İki futbolcuna ibarət canlı sert vurulur. Kapıdan feyli uzağdı mesafe ve yakin ki ötürme verici Lipski. Zelmikas ise kuvvetli zərbələrə malikdir ve olabilsin ki Zelmikas kapıya doğru zərbə vursun. Bəli, belə də olur onun zərbəsi, ama zərbə kuvvetli alınmır ve kapçımız Fərhad Vəliyev bugünkü oynağı həm də kapitan sarıqsı ilə çıxıb topu çətinlik çəkmədən tutdu. Maksim Medvedev, Qaraqarayev, yenidən Medvedev topladır. Rəşad Sadıqa, Ansia Golli topa çata bilmədi. Rəşad Sadıqın ötürməsi dəqiq alınmadı və Banqanda hücumu baş tutmur. Çünki Rəşad Sadıqov araya girerek topa yələndi. Rəşad Sadıqov irəliyə doğru əla ötürmə. Komandamızın hücumu təhlükəli alına bilər. Vüqar Nadirov cərimə meydançasına doğru ötürməsi. Frans Smaylov topu cərimə meydançasının mərkəzinə qaytardı. Amma artıq Rauf Əliyev orada deyildi və müdafiəçilər rahat şəkildə topu öz cərimə meydançalarından çıxarırlar. Andrius Lipskis, Maksim Medvedev, Fərhad Vəliyev, Rəşad Sadıqa. Avro kuboklarda Bakının Neftçi komandası, eləcə də Xəzər-Lənkəran klubları hələ ki öz oyunlarını keçirməyiblər. Neftçi səfərdə Xorvatiyanın Dinamo Zagreb klubu ilə qarşılaşacaq. Xəzər-Lənkəran isə sıralı Maccabi komandası gözləyir. Əfran Smaylov, Admir Teli, Rəşad Sadıqa, Qaraqarayev. Yenidən Qaraqarayev irəliyir. O dağ yarı müdafiəçisi mövqeyində çıxış edir bugün. Solcana doğru onun ötürməsi. Vüqar Nadirov solcana topu qəbul etdi. Adamyan, Rəşad Sadıqov, Adamyan. Daha kim bilir ki, qayda pozulmuşdur. Cərimə zərbəsi Qarabağ komandası futbolçuları yerine yetirəcəklər. Oyunun 51-ci dəqiqəsində görüşün baş hakimi Ukraynadan olan Yuri Majarovski qaydanın pozulduğunu bildirdi. Kifayət qədər təhlükəli mövqeydir. Bu mövqeydən həm Əfran Smaylov, eləcə də Georgi Adamyan, Rəşad Sadıqov, bu futbolçuların hamısı qapıya doğru təhlükəli zərbələr indirə bilərlər. Zədənilən futbolçuya tibbi yardım göstərilir və artıq o ayağa qalxdı. Bir qədər sonra hakim cərimə zərbəsinin yerinə yetirilməsinə icazə verəcək. Rəşad Sadıqov idi zədə alan futbolçu və meydandan kənarda ona tibbi yardım göstəriləcək. Banka klubunun qapçısı Paulius Pocius canlı sətdi qurur. 4 futbolçudan ibarət canlı sət qurulacaq. Yəqin ki, Əfran Smaylov qapıya doğru zərbə vura bilər, amma Rəşad Sadıqov da biz orada görürük. Rəşad Sadıqov sanki start vəziyyətində durub, belə deyək, qapıya ola bilsin ki, məhz Sadıqov zərbə indirsin. Hakim artıq işarəni verdi. Əfran Smaylovun qapıya doğru zərbəsi, amma top qapının üstündən keçdi. Birbaşa qapı istiqamətdən zərbə vurdu Əfran Smaylov, komanda yoldaşının ötürməsini gözləmədən. Amma bu dəfə Əfranın vurduğu top qapının üstündən keçir. Paulius Pocius qapıdan zərbəli topu oyuna daxil edəcək. Epizodun təkrarını izləyirik. Top qapının xeyli üstündən keçir. Ansia Golli, Rəşad Sadıqov, Maksim Medvedev,
Yaşat Sadikov. Admir Teli. Birinci sırada geri ettim ki Qarabağ komandasına yalnız əsas oyunculardan Elvin Məmmədov tərk etdi, amma bununla yanaşı komandanı tərk edən digər futbolcular da vardı. Söhbət Axtan Vilacı, Vakan Abbasov kimi oyunculardan gedir, amma həmin oyunçular əlbəttə ki Qarabağın əsas heyətinə düşməkdə çətinlik çəkirlər və bu baxımdan bu itkiləri Qarabağ üçün böyük itki adlandırma olmaz. Elvin Məmmədovun yerinə isə bildiyiniz kimi komandaya Bəxtiyar Sultanov transfer olunub. Belarusda isə artıq oyunun ilk dəqiqələri komandamız üçün heç də yaxşı başlamayıb və oyunun başlamasından cəmi 12 dəqiqə keçməsinə baxmayaraq artıq Minsk klubu 2-0 hesabı ilə öndədir. Banka komandasının heyətində 8 nömrəli futbolçu Qarjus Kulbis meydana çıxdı. Nömrəli futbolçu Gitis Gailusun əvəzinə Qarjus Kulbis 8 nömrəli futbolçu meydana daxil oldu. Artıq Qarabağ komandasının heyətində də bir dəyişiklik edilib. Qara Qarayev oyuna daxil olmuşdu. Ağdam komandasının heyətində meydan mərkəzində indi. Məhz Qara Qarayev topu meydandan çıxartdı. Ona dəyərək topu meydandan çıxdı və yan xəttdən topu oyuna Litva klubunun futbolçuları daxil edilir. Əlbəttə bundan sonra artıq azalan işi heç də asan olmayacaq. Çünki Bakıda bir-bir hesabı qeyd alınmışdı Şuvalan stadionunda. Bu səfərdə isə artıq oyunun əvvəlindəcə azal 0-2 hesabı ilə rəqibinə uduzur. Fərhad Vəliyev. Ansiya Golli. Admir Teli topu qəbul etdi. Maksim Medvedev. Rauf Əliyev istiqamətini ötürmə. Rauf gövdəsi ilə topu çox gözəl saxlama bacarır və indi də bu üstünlüyünə istifadə etdi. Daha sonra isə rəqib komandan təcrübəli futbolçu Zelmikasa dəyərik meydandan çıxdı. Rəşad Sadikov. Sadikov hücumun istiqamətini dəyişir. Digər cana doğru əl ötürmə. Yuqar Nadirov. Rəşad Sadikov yenidən topu qəbul edir. Qara Qarayev. Maksim Medvedev. Əfran Smaylov. Əfran Smaylovun ötürməsi dəqiqə alınmır. Ancaq buna baxmayaraq, komanda yoldaşının səhvini Rəşad Sadikov düzəltdi. Qara Qarayev topu itirmişdi. Gərgin mübarizənin şahidi oruq ki, bu gəh digər komandan futbolcuları topu itirirlər və son olaraq top Banga klubunun oyuncularında qaldı. Zelmikas. Andrus Lipskis. Qayda pozlu hakimin fikrincə. İqnas Bakdonas. İrəliləmək istəyir ki, ona qarşı Admir Telikovu da oynadı və cərimə zərbəsini Banga klubunun futbolçuları yerinə yetirirlər. Oyunun 57-ci dəqiqəsi gedir. Hesab 2-0 Qarabağ komandasının xeyrinədir. Standart vəziyyətləri Andrius Lipskis yerinə yetirir. Litva komandasının heyətində və yenə də topun arxasında 9 nömrəli futbolçu Lipskisdir. Onun cəl meydança istiqamətini ötürməsi və topu müdafiəçilərimiz meydandan çıxarırlar. Küncdən zərbə. Ansiya Gollini ekranlarınızda görürsünüz. Məhz o topu meydandan çıxartdı. Lipskis topu oyuna daxil etməyə tələsmir. Əlbəttə, ilk görüşdə 0-4 hesabı ilə Banga məğlub oldu. Cavab qarşılaşması da artıq 0-2 hesabı ilə uduzur. Litva komandası artıq Litva klubu üçün Avroliqa mövsümünün başa çatdığını qeyd edə bilərik. Elə Narbekovas da Bakıdakı oyundan öncə bu qarşılaşmanın onlar üçün artıq yoldaşlıq oyunu olduğunu vurgulamışdı. Cəl meydançı istiqamətini ötürmə, başlı qapıya doğru zərbə və top meydandan çıxır.
Maksim Medvedev. Bir daha sonra tekrarınız diyerek. Belki de tehlike alanında standart vəziyet. Bu da Banga kanalasına. Fasında ama yaxşı ki top kapıdan aralı keçdi. Qarabağ nəyyətində tam bir dəyişiklik. Komandanın yeni transferi Bəxtiyar Sultanov meydana çıxır. Görüşün 59-cu dəqiqəsində. Rauf Əliyev əvəz deyil. Bəxtiyar Sultanov. Marius Kozlauskas yan xəttin topu önə daxil etdi. Qaraqarayev. Admir Teli topu uzalaşdırdı. Uzaq məsafədən qapıya doğru zərbə və Fərhad Vəliyev yerindədir. Qapçımız səhvsiz oynayır. Bu cür zərbələr bəzən qapçılar üçün təhlükəli alınır. Çünki top məhz qapçının önündə yerə dəyir. İndi də belə oldu. Amma buna baxmayaraq təcrübəli qapçı Fərhad Vəliyev topun istiqamətini düzgün müəyyənləşdirmişdi və topu tutmada heç bir çətinlik çəkmədi. Rəşad Sadiqovun qoluna tutub çəkirdi rəqib futbolcu. Buna görə də hakim oyunu saxladı. Cəlmə zərbəsinə Ağdam klubunun futbolçuları yerinə yetirir. Rəşad Sadiqov. Adamiya top itirdi. Teli, Efran Smaylov, Maksim Medvedev topu ileriye doğru ötürür. Yine de Daniel topu saxlayabilmedi. Top meydandan çıkan futbolcu ise İrmantas Zelmikasıydı. Bangır komandasının 30 numaralı təcrübəli müdafiəçisi. 2009-cu ildə Bangır komandası güclər dəstəsində çıxış etmək uğur kazandı yerində. Bu da ondan ileri gəlib ki, Anubak Kalmas ve Atlantas komandaları elitada çıxış etmədə imtina ediblər ve Banganın elitaya yolu açılıb. Lipskis top meydandan çıxır ve küncdən zərb olacaq. Gənc müdafiəçi Qaraqarayev topu meydandan çıxartdı. Rəqib oyunçuya karşı mübarizə aparan futbolçu məhz Qaraqarayev idi. Bu cür futbolçular əlbəttə Qarabağın futbol məktəbində yetişmiş oyunçulardır. Rauf Əliyev, Efran Smaylov, Qaraqarayev və artıq get-get onlar komandanın əsas oyunçusuna çevirilir. Şübhəsiz ki, Rauf Əliyev ilə artıq Efran Smaylov komandanın liderləridir. Söhbət Qaraqarayevdən gedir. O da yavaş-yavaş komandanın aparıcı oyunçularından birinə çevrilir. Andrius Lipskis meydan istiqamətində ötürmə. Fərhad Vəliyev çıxışda yumruğu ilə topu uzalaşdırdı. Ancaq qapçıya qarşı hücum var idi orada. Açıq aşağı qapçıya qarşı hücum qeydə alındı və İrmantas Zelmikas qaydanı pozdu. Sərbəst sərbə ilə topu oynayan Fərhad Vəliyev daxil edəcək. Rəşad Sadıqov. Oyunun tempi bu dəqiqələrdə bir qədər aşağı düşüb. Əlbəttə Qarabağa hesab tam qanedir. Komandamız 2-0 hesabı ilə öndədir. Səfərdə də 4-0-lı inamlı qələbə qeyd alınmışdır. Amma buna baxmayaraq Qarabağ yenə də öz oyununu nümayiş etdirir. Efran Smaylov sarjantı indi irəliyə bilər. Amma onun qarşısına Zelmikas kəsdi və daha sonra Efran Smaylov rəqibə qarşı kobud oynadı. Rəqib arxadan itələdi və cəlmə zərbəsini qonaq komandanın futbolçuları yerinə yetirəcəklər. Qarabağın azarkeşləri isə komandalarından növbəti qovluğu gözləyirlər. Paulius Pochius topu oyuna daxil edəcək. ...63. dəqiqə gedir Qarabağ Bank oyununda. 2-0 hesabı ilə Ağdam komandasının üstünlüyü var. Pochius qüvvətli zərbəli topu meydan mərkəzinə doğru vurur.
Ansiagolli topu geri götürüyor. Ferhat Veliyev. Admir Telev. Maxim Medvedev. Reşat Sadıqov. Karagarayev topu kabul etti. İleriye doğru ötürme vermiyorlar. O yanında olan Maxim Medvedev ötürme vermeye üstün tuttu. Reşat Sadıqov. Yeniden Karagarayev topladı. Frans Mala bir halde top gözlüyordu ama o topu Admir Teli'ye doğru ötürdü. Hazırda hücum hattında biz Bəxtiyar Sultanovun çıxış etdiyini görürük. Rauf Əliyevin meydanı tərk etməsindən sonra Georgi Adamyan bir qədər geridədir. Bəxtiyar Sultanov isə məhz hücumçu kimi oynayır. Qeyd edim ki, əvvəlki komandasında Bakıda daha çox Bəxtiyar Sultanov cinah yarı müdafiəsi mövqeyində çıxış edirdi. Bugün isə Qurban Qurbanov Bəxtiyar Sultanov hücumçu kimi də sınır. Maxim Medvedev. Medvedevin cərmə meydançasına doğru ötürməsi müdafiəçilər yenidən təhlükəni soğuşdururlar. Topu cərmə meydançasından uzaqlaşdırdılar. Buna baxmayaraq Qarabağ komandasının hücumu davam edir. Sadıqov, Rəşad Sadıqov qapıya doğru zərbə vurma olar. Sadıqov amma mənə gəlir ki, axırıncı fint gərəksiz idi. Yəni axırıncı dəfə rəqib oyunçunun keçməyə ehtiyacı yox idi. Sol cantı da komanda yoldaşı boş idi. Ona doğru da ötürmə verə bilərdi. Rəşad Sadıqov eləcə də qapı istiqamətinə də zərbə vurma mümkün idi. Amma Rəşad Sadıqov önündəki sonuncu maniyanı da keçmək qərarına gəldi. Amma buna nail ola bilmədi. Banga klubunun futbolçusu İqnas Bogdanov səsələnib və ona indi meydan kənarında tibbi yardım göstərilir. Rəşad Sadıqov. Qaraqarayev. Medvedev. Yenidən Rəşad Sadıqov topu qəbul edir. Rəşad Sadıqov özü irəliyir. Lakin o da topu itirdi və Banga klubun futbolçuları topu ələ keçirirlər. Oyunun tempini artırmağa qərar aldı Rəşad Sadıqov və özü irəliməyə qərar aldı. Efran Smaylov, Georgi Adamyan, Adamyanın ötürməsi cərmə meydançasına doğru Bəxtiyar Sultanov. Rəqib futbolçuya top deyərək geri qayıdır. Buna baxmayaraq Qarabağın hücumu davam edir. Efran Smaylovun daha bir ötürməsi cərmə meydançasının mərkəzinə doğru müdafiəçilər topu geri qaytarırlar. Maxim Medvedev. Admir Telev. Qaraqarayev. Rəşad Sadıqov. Adamyan Sadıqov. Topu Adamyan'a qaytardı. Adamyan ötürməsi Bəxtiyar Sultanov istiqamətindən qapıya doğru zərbə ama top müdafiəçiyə dəyərək meydandan çıxır. Küncdən zərbə Bəxtiyar Sultanov da komanda yoldaşının gözəl ötürməsi xüsusilə qeyd etdi. Oradan da Georgi Adamyan ideal ötürmə verdi komanda yoldaşına doğru. Onu zərbə mövqeyinə çıxardı ama son anda müdafiəçi özünü topun altına ataraq 37 nömrəli futbolçu Mindaugas Bitinas təhlükəni soğuşdurdu və top meydana çıxdı. Küncdən zərbə ilə topu oynayan Frans Smaylov daxil edir. Əfran Cəl meydançasına doğru ötürməsi, ancaq həmin mövqədə Qarabağ komandası futbolçularına heç kim yox idi. Buna baxmayaraq yenidən futbolçularımız topu ələ keçirirlər. Frans Smaylov onun qapı qarşısında daha bir ötürməsi müdafiəçilər topu geri qaytarır. Qapı doğru zərbə amma top qapıdan aralı keçir. Vüqar Nadirovun zərbəsi alınmadı. İstədiyi kimi çərçivə doğru dəqiq zərbə indirə bilmədi Vüqar Nadirov. Topu birbaşa qapıya göndərməyə çalışdı Qarabağın yarı müdafiəçisi, amma top qapıdan xeyli aralı keçdi. Bu isə az öncəki epizoddur. Hətta burada top rəqib futbolçunun əlinə belə dəymişdi, amma həmin anda onun əli yerdə idi. Məhz yəqin ki, buna görə də Ukraynalı hakim Yuri Majarovski 11 metrlik cərmə zərbəsi təyin etmədi. Banga komandasının heyətində dəyişiklik edilir. Görüşün 68-ci dəqiqəsində 13 nömrəli futbolçu meydana daxil olur. Bu Mantas Gudauskasdır. Görüşün 68-ci dəqiqəsində o meydana daxil olur. Mikas Kura isə meydanı tərk edir. 10 nömrəli futbolçu Mikas Kura yerini Mantas Gudauskasa buraxır. Bu artıq Banga komandasının heyətində ikinci dəyişikliyidir. Elə Qarabağın da heyətində iki dəyişiklik edilib. Qaraqarayev və Bəxtiyar Sultanov meydana daxil oldu. Sağ cantdan qonaq komandanın hücumu təhlükəli alına bilər. Rəşad Sadıqov daha doğrusu hücumun qarşısını kəsməyə çalışdı. Top ona deyərək meydandan çıxır. Küncdən zərbə.
Yine de küncden zərbəni Andrius Lipskis yerine yetirir. Banga komandasının kapitanı ve Qarabağın kapitanı Fərhad Vəliyevi gördünüz. Bugünkü oyunda təcrübəli qapçıya kapitanlıq sarısı həvalə olunub. Top cərimə məcrasına doğru ötürülür. Başlı qapıya doğru zərbə dəqiq olmalı. Qarabağ komandasının heyətində daha bir dəyişiklik ediləcək. Bu oyunda sonuncu dəyişiklik olacaq. 23 nömrəli futbolçu, gənc oyunçu Tural İskəndərov meydana daxil olur Qarabağ komandasının heyətində. Görüşün 70-ci dəqiqəsində və maraq üçün qeyd edim ki, Tural İskəndərov komandanın baş məşqçisi Qurban Qurbanovun başçısı oldu. Gənc bir futbolçudur. Və 1992-ci ildə anadolu bu futbolçu artıq nəticə bəllidir, artıq hər şey həll olunub və belə bir məqamda Qurbanov Nadirovun əvəzinə Tural İskəndərov meydana buraxır oyunun 70-ci dəqiqəsində. Minsk-Qazal oyununda isə hesab hələ də dəyişməyib. Minsk komandasının 2-0 hesablı üstünlüyü var və bu nəticə Azalı Avrokuboklardan kənarda qoyacaq. Minsk isə növbəti mərhələyə vəsiyyə qazanmalı Türkiyənin Gaziantep Spor Klubu ilə üz-üzə gəlmək imkanı əldə edəcək. Qaraqarayev, Admir Teli, Maksim Medvedev ilə oynadı. Maksim Medvedev sarjanta topu qəbul edir, onu irəliyə doğru ötürməsi. Əfra Smaylov, Maksim Medvedev. Maksim rəqib futbolçuya qarşı təhlükəli oynadı, amma əlbəttə qəsdən qayda pozuntusundan burada söhbət gedə bilməz, amma sarı vərəq alır. Maksim Medvedev oyunun 71-ci dəqiqəsində. Yəqin ki, bu rəqib futbolçunun zədələməsi ilə bağlı, beləcə də gördüyünüz kimi irəliyə doğru belə ayağı. İrəliyə doğru ayağına apardı və rəqibin ayağına zərbə indirdi. Buna görə də Maksim Medvedev sarı vərəq alır, amma bu qəsdən qayda pozuntusu demək olmaz buna, çünki Medvedev top uğrunda mübarizə apardı, topun arxasınca qaçırdı və mən indi görürəm Rəşad Sadıqov, komandanın təcrübəli müdafiəçisi də buna görə Maksim Medvedevə iradını bildirir və yəni gərəksiz yerə sarı vərəq aldığını bildirir o Maksim Medvedevə, çünki hətta əlinin işarəsindən belə başa düşmək olar ki, Rəşad Sadıqov Maksim Medvedevə qeyd edir ki, qoy top geçsin, yəni orada heç bir təhlükə yox idi meydan mərkəzində, top artıq meydanın rəqib hissəsindədir, yəni topu itirsən belə heç nə olmayacaqdı, amma adi vəziyyətdə sarı vərəq eləcəz anında Maksim Medvedev. 72-ci dəqiqə gedir oyunda. Qarabağ Banqa görüşündə hesab 2-0 Ağdam komandasının xeyrinədir. 29-cu dəqiqədə Admir Teli hesabı açdı. 36-cı dəqiqədə Rəşad Sadiqov ikinci topu qonaq komandanın qapısından keçirdi və hələ ki Qarabağın 2-0 hesablı üstünlüyü davam edir bu oyunda. Marius Kozlauskas cərimə zərbəsini yerinə yetirir. Banqa klubunun heyətində. Bitinas, Qaraqarayev, Bəxtiyar Sultanov topu başı ilə komanda yoldaşına doğru indirdi. Qaraqarayev, top meydandan çıxır və yan xəttdən topu oynan Ağdam klubun futbolçuları daxil edəcəklər. Artıq 73-cü dəqiqə gedir görüşdə. Bu dəqiqələrdə oyunun sürəti, oyunun tempi xeyli aşağı düşüb. Görgə Adamyan, Rəşad Sadiqov, Əfran Smaylov onun ötürməsi, amma Medvedev topa çata bilmədi. Ülgülərinin başa düşməri yerdə Əfran Smaylov olan Maksim Medvedev. Yeni cinahda çıxışı finalına baxmayaraq. Komanda yoldaşının hücuma qoşulmasını gözləyirdi, amma Medvedev bir qədər gec hücuma qoşuldu və bu səbəbdən də təbii ki, müdafiəçi topa çata bilmədi. Rəşad Sadiqov. Sadiqov, Əfran Smaylov araya girdi, amma yenə də Banqa klubun futbolçuları topu özlərində saxladılar.
Efren Smailov. Medvedev. Reşat Sadıqov. Sadıqov özü ilerlemeye karar alır. İleriye doğru ona ötürmesi. Top meydandan çıkır. Küncüden zərbə. Oyunun 74. dəqiqəsində Qarabağ klubun futbolçuları küncüdən zərbə ilə topu oynadı. Aktivcəli Efren Smailov. Küncüdən zərbəni yerinə yetirəcək. O topu Reşat Sadıqova doğru ötürdü. Sadıqovun cəl meydançı istiqamətində ötürməsi. Topun arxasında qaçan futbolçu Tural Skəndərov da meydana yeni daxil olmuş oyunçu. O sol cinah yarı müdafiəçisi mövqeyində çıxış edir. Hazırda ekranlarınızda da görürsünüz bu futbolçunu. Qarabağın gənc oyunçusu Tural Skəndərov. Bangan kapitanına karşı Kobuluvaydı. Andrius Lipskis'e karşı Qaraqarayev Kobud oynadı ve cərmə zərbəsinə Litva klubun futbolçuları yerine yetirdiler. Urbaitis. Marius Kazlauskas topa çatabilmədi. Top meydandan çıxır ve yan xəttdən topu oynan Ağdam klubun futbolçuları daxil edəcəklər. Bu isə Urbaitis'dir. 5 nömrəli oyuncu. Medvedev topu oyuna daxil edir. Reşat Sadıqov. Aksim Medvedev. Sadıqov, Qaraqarayev, Admir Teli, Ansia Golli ile oynadı. Öz həmiyyəlisinə doğru ötürmə verdi. Albaniya milli komandasının iki futbolçusu Qarabağın heyətində çıxış edirlər və komanda aparıcı əsas heyət oyunçularından sayılırlar. Efren Smailov, Maxim Medvedev, Qaraqarayev, Qaraqarayevin ileriye doğru ötürmesi ve sol canıqda indi Qarabağın hücumu təhlükəli alınabilir. Tural Skəndərov, Cəlməyəd açasına doğru ötürmə vermək olar. Turalın ötürməsi Cəlməyəd açasına doğru ve qapıcı qapı xəttinin üzerinde topu tutur ve hakim mərkəzi göstərir. Hakim mərkəzi göstərir, hakim bilir ki top artık qapı xəttini keçmişdi. İnanılmaz bir gol, Tural Skəndərovun ötürməsi qolla nəticələnir. Oyunun 76. dəqiqəsində Qarabağ komandası 3-cü topu Banqanın qapısından keçirir. Çox kurios bir gol qeydə alınır. Bəli, belə bir gol bəlkə də azarkeşlər də gözləmirdi. Elə Tural Skəndərov da gözləmirdi. Qapçının kobud səhvi Paulius Pocius topu qapı xəttindən içəridə tutdu. Epizodun indi təkrarını izləyirik. Bəli, topu artıq qapı xəttindən içəridə tutur. Topu qapı xəttini keçmişdi və Ukraynalı hakim Yuri Majarovski bunu çox yaxşı gördü. Tural Skəndərovun Tural Skəndərov deyil bu, ama bu onun komanda yoldaşı 25 nömrəli oyuncu Ansia Golli də Albaniyalı futbolçu məhz o sol cinahdan hücuma qoşulmuşdu və 3-cü topu da Ansia Golli Banqa klubunun qapısından keçirir. Bugün 2 Albaniyalı futbolçu Qarabağ komandasının heyətində fərqlənir. Admir Teli hesabı açmışdı. 3-cü golu isə onun əmiyyəlisi Ansia Golli oyunun 76-cı dəqiqəsində Litva komandasının qapısından keçirdi. Çox gözlənilməz bir gol qeydə alındı. Əlbəttə ki, hər kəs qapçının çıxışda çox rahat bir şəkildə topa sahib olacağını gözləyirdi. Ancaq Pocius səhvə o verdi və Ukraynalı baş hakim Yuri Majarovski bunu çox yaxşı gördü. Əslində, yan xətə hakimi qapçının topu qapı xəttindən içəridə tutduğunu görməmişdi, amma Yuri Majarovski bunu gördü və meydan mərkəzini göstərdi. Beləcə, Qarabağ komandası 3-0 hesabı ilə önə keçdi. Ümumi hesab artıq 7-0-dır, çünki bəli, birinci görüşdə komandamız 4-0 hesabı ilə qalib gəlmişdi. İkinci oyunda isə artıq hesab 3-0-dır.
geriye kapçaya doğru ötürme ve Ferhat Veliyev yerindedir. Artık növbəti həftə Qarabağ komandası Avroliqada növbəti oyununu keçirəcək və rəqib Faray adalarına Streymur komandası olacaq. İlk görüş səfərdə olacaq. Bu da əlbəttə Qarabağ üçün sərfəlidir. Çünki ilk görüşün rəqib meydanda olmasını hər kəs daha çox arzulayır. Oyunu istədiyinə etmək üçün Qarabağ Litva klubu ilə ilk görüşdə səfərdə keçirmiş və 4-0 hesabıyla inanılmaq qərar almışdı. Faray adalarının Streymur klubu da Qarabağın belə deyək, dişinə görə rəqibdir və Ağdam komandası mənə gəlir ki, çətinlik çəkmədən bu rəqibi keçə bilər və hər kəs də Qarabağ klubundan yalnız bunu gözləyir. Ağdam komandası rəqibindən güclü olduğu üçün ikinci mərhələdə rahat bir şəkildə yəqin ki, keçəcək. Əfran İsmailov cərimə zərbəsini yerinə yetirəcək. Hakim bildirir ki, küncdən zərbə ilə yox, məhz qayda pozuntusu qeydə alındığı üçün cərimə zərbəsi ilə topu oyuna daxil etmək lazımdır. Rəşad Sadıqov topun arxasındadır və iki futbolçudan ibarət canlı sədd qurulub. Oyunun 80-ci dəqiqəsi gedir, Qarabağın 3-0 hesablı üstünlüyü var. Rəşad Sadıqovun qapı qarşısına ötürməsi top canlı səddə dəyərək meydana çıxır. Küncdən zərbə. Cərimə meydançasında Qarabağ komandasının 4 futbolçusu var. Rəşad Sadıqov topu cərimə meydançasına doğru ötürür. Müdafiəçilər topu geri qaytarır. Yenidən Rəşaddaydı top və o topu Maksim Medvedevə doğru ötürdü. Qaraqarayev hücumun istiqamətini dəyişir və sol cana doğru ötürmə verdi Qaraqarayev. Ansiya Golli. Rəşad Sadıqov bir cinahdan digər cinaha doğru gözəl ötürmələr. Qarabağ sanki məşq edir bu dəqiqələrdə. Cinah ötürmələri zamanı belə təəssürat yaranır ki, Qarabağ rəsmi oyunda yox. Sanki adi məşqlərindən birini keçirir. Çünki bir cinahdan digər cinaha doğru bu cür gözəl ötürmələri adətən məşq prosesində daha çox izləmək mümkün olur. Rəsmi oyunlarda isə rəqib buna imkan vermir. Amma bugün Qarabağ həqiqətən rəqibdən bir baş üstün olduğundan bu tür ötürmələri ilə oyunun keçişində də yerinə yetirir. Turaz Kəndərov. Admir Teli. Top meydanına çıxdı. Yan xəttdən topu oyuna Banga klubun futbolçuları daxil edəcəklər. Zelmikas. Banqanın hücumu təhlükəli alına bilər. Rəşad Sadıqov rəqib futbolçuna topu almağa çalışdı. Hakim bildirir ki, qayda pozulmayıb, oyunu davam etdirmək lazımdır və Ağdam klubun futbolçuları topu ələ keçirilir. Adamya Sadıqov. Ansiya Golli, Qaraqarayev. Rəşad Sadıqov sanki ön müdafiəçi mövqeyində çıxış edir. Qaraqarayev isə mərkəz müdafiəçisi mövqeyinə keçib, yəni mövqələrini dəyişib bu iki futbolçu və Rəşad Sadıqov komandanın hücumlarının qurulmasında daha çox iştirak edir bu dəqiqələrdə. Admir Teli, Asya Golli. Rəşad Sadıqov Adamiyadan gözəl davan ötürməsi, lakin Bəxtiyar Sultanov komanda yoldaşından bu cür ötürmək gözləmirdi, ona görə də bu ötürməyə reaksiya verə bilmədi. Əfran İsmailov pressing tətbiq etdi və top meydandan çıxdı. Yaxətdən topu oyuna qonaqlar daxil edir. Kazlauskas. Əfran İsmailov. Rəşad Sadıqov, amma Sadıqov da topu həddən artıq özündə çox saxladı və Kudauskas topa yiyələndi. Paulius Poçius. Poçius qüvvətli zərbəli topu irəliyə doğru vurur. Rəşad Sadıqov. Qaraqarayev.
Maxim Medvedev. Karagarayev. Medvedev topu özünde doğru gönderir. Admir Telif. Rəşad Sadıqov meydan mərkəzini keçir. Komanda yoldaşlarının boş mövqeyə çıxmasını gözlədi. Tural Skəndərov solcuna doğru ötürmə verir. Solcuna da Qarabağ komandası hücumu devam edir. Gəlir meydan çatısına doğru ötürmə. Əfras Fəalov topa çata bilmir. 85-ci dəqiqədə Qarabağ Banqanın qapısı qarşısında daha bir təhlükəli vəziyyət yaratdı. Olduqca təhlükəli bir ötürmə idi. Əgər azacıq Əfras Fəalov topa toxuna bilsəydi, mənə gəlir ki, artıq tabloda hesab da dəyişəcəkdi, amma Əfras Fəalov ötürmə kifayət qədər sürətli olduğundan topa çata bilmədi. Paulius Pocius qapıdan zərbə ilə topu oyuna daxil edir. Banga komandasının qapçısı. Və o da tələsmir, çünki yaxşı bilir ki, bundan sonra da Banganın nəyəsə ümid etməsi əsasızdır. Hətta təsəlli qolu belə vurması Banganın inandırıcı görünmür bu oyunda. Bəxtiyar Sultanovun əlindən tutaraq rəqib saxlayırdı. Ona görə hakim oyunu dayandırdı. Cərmə zərbəsini Qarabağ komandasının futbolçuları yerinə yetirəcəklər. Qaraqarayev. Ansiya Golli, Rəşad Sadıqov. Meydan mərkəzində topu qəbul edir təcrübəli müdafiəçi. Sadiqov oynayır. Əfran Smaylov. Əfran Sarcantdan irəliyir. Son anda Marius Kazlauskas topu meydandan çıxarır. Küncdən zərbə. Banga komandasının heyətində sonuncu dəyişiklik edilir. 24 nömrəli futbolçu Gedrius Ratkus meydana daxil olur. Oyunun 86-cı dəqiqəsində 40 nömrəli futbolçu isə meydana tərk edir. Bu Andrey Usaçovdu. Litva klubunun baş məşqçisi Arminas Narbekovas da sonuncu dəyişiklikdən istifadə edir. Əfran İsmailov küncdən zərbəni yerinə yetirir. Qarabağ komandasının heyətində onun cəl meydançasına doğru ötürməsi müdafiəçilər topu geri qaytarırlar. Qaraqarayev. Qarayev bir müdafiəçinin keçdi. Onun qapıya doğru zərbəsi qapçı yaxşı oynayır. Qarabağ hücumu devam edir. Son anda müdafiəçilər topu meydana çıxarırlar. Ancaq bundan öncə hakim bilir ki, qayda pozuntusu var idi. Qaraqarayev çox yaxşı oynadı. Rəyi futbolçudan usta hava sıyrıldı və uzaq məsafədən özünü sınamağa qərar aldı. Daha son təkrarını izləyirik. Epizodda da əlbəttə ki, qapıçı Paulius Pocius yenə də topu qaytarsa belə əslində səhvə o vermişdi. Çünki düzgün mövqeyi seçməmişdi və buna görə də az qala Litva komandasının qapıçısı növbəti dəfə topu öz qapısında görəcəkdi. Yan xəttdən topu oyuna Banga klubun futbolçuları daxil edəcəklər. 88-ci dəqiqə gedir oyunda. Ağdam komandasının 3-0 hesablı üstünlüyü var. Kulbiz. Kulbiz 2 futbolçunun əlindəsindən çıxmağa çalışdı. Topu özündə saxlamağa bacardı. Ancaq indi Adame topu rəqib oyunçudan aldı. Rəşad Sadiqov. Bəli, qayda pozulmuşdu. Ukraynalı hakim bunu yaxşı gördü və cərmə zərbəsini Qarabağ klubunun futbolçuları yerinə yetirəcəklər. Qaraqarayev. Georgi Adame. Admir Teli. Maxim Medvedev, Admir Teli. Rəşad Sadiqov. Admir Telim meydan mərkəzinə doğru irəliyir. Topu solcana doğru ötürür. Ansiya Golli, Tural Skəndərov topu geri qaytardı. Qaraqarayev oynayır. Rəşad Sadiqov.
Bəxtiyar Sultanov top meydana çıxır və yan xəttdən top oyna Qarabağ komandasının oyuncuları daxil edəcəklər. Maksim Medvedev out atışını yerinə yetirir. Topu geriyə doğru ötürür. Admir Teli. Artıq 89-cu dəqiqə gedir oyunda. Qarabağ 3-0 hesabı ilə üstündür və ilk oyunda komandamız 4-0 hesabı ilə rəqibi məğlub etmişdi. Ümumi hesab artıq 7-0. Ağdam klubunun xeyrinədir. Rəşad Sadiqov. Adamyan. Rəşad Sadiqovun irəliyə doğru ötürməsi. Bəxtiyar Sultanov. Maksim Medvedev. Qarabağın hücumu davam edir. Lakin bu dəfə Medvedevin ötürməsi dəqiq alınmadı. Bəxtiyar Sultanov top meydandan çıxarır. Qonaqlar altı açını yerinə yetirəcəklər. Ekranınızda Bəxtiyar Sultanov görürsünüz. Qarabağ komandasının yeni transferi ötən mövsümü Bakı klubunda keçirmişdi. Və bu mövsümdən itibarən artıq Qarabağ komandasının şərəfini qoruyor bizim futbolçu. Hakim ikinci sensas vaxtına 3 dəqiqə əlavə edib. Bəli, hələ 3 dəqiqə ərzində də futbolçular meydanda mübarizə aparacaqlar. Rəşad Sadiqov. Adamya, Görgü Adamya irəliyə doğru ötürmə vermək olar. Adamya sağ cana doğru ötürmə verir. Əfran İsmailov Qarabağın hücumunu davam etdirir. Yenidən top Adamyadadır. Bəxtiyar Sultanov. Ancaq Bəxtiyar top itirdi. Litva komandasının futbolçuları da topu özlərində çox saxlaya bilmirlər. Top meydandan çıxır və yan xəttdən topu oyuna Əfran İsmailov daxil edir artıq. Hakimin ikinci hissənin əsas vaxtını əlavə etdiyi dəqiqələr getməyə başlayıb. 90 dəqiqə müddəti başa çatıb. Marius Kozlauskas. Narbekovası görürsünüz. Futbolçu kimi daha məşhur idi. Sera Olimpiya yığma komandasının heyətində çıxış edirdi. Jalgirisin ən təhlükəli hücumçularından biri idi. Lakin məşqçi kimi əlbəttə ki Narbekovas hələ ki istədiyinə nail ola bilmir. Maksim Medvedev topu geriyə Fərhad Vəliyevə doğru ötürür. Qaraqarayev. Ansiya Golli. Əşad Sadiqov. Admir Teli. Qudauskas. Maksim Medvedev yan xəttdən topu oyuna daxil edəcək. Maksim Medvedev. Qaraqarayev. Yenidən Qarayev topladı. Admir Teli, Qaraqarayev. Bəxtiyar Sultanov. Topu geriyə doğru ötürdü. Fərhad Vəliyev. Admir Teli. Artıq 3 dəqiqə müddəti bir qədər sonra başa çatacaq. Qarabağ komandası 3-0 hesabı ilə öndədir və hakim saatına baxır. Beləliklə Ukraynalı baş hakim Yuri Majanovski oyunun başa çatdığını bildirir. Ağdamın Qarabağ komandası Avroliqa turnirində növbəti mərhələyə vəsiyyə qazanır. Komandamız 3-0 hesabı ilə bu oyunda inamlı qələbə qazanır. 29-cu dəqiqədə Admir Teli hesabı açır. 36-cı dəqiqədə Rəşad Sadiqov ikinci topu Banga komandasının qapısından keçirir. Oyunda isə son nöqtəni 76-cı dəqiqədə